Salam əziz qardaşlar, əziz izləyicilər. Xoş gördük hər birinizi. Əziz qardaşlar, bugün iyun ayının 4-ü 2025-ci il. Buyurun baxın, bax belə 3-cü qarına 4 ayda doğmuş, erkək balalı, 1 ayda da kələsini almış inək satılır. Əziz qardaşlar, südü səhər axşam mal sahibinin dediyinə görə hal-hazırda qurotla 7 litr, göy yeyəndə, yəni çölə gedəndə südü 8-9 litrə qədər qaldırır. Buyurun baxın, maşallah olsun, yanında bir dənə super 4 aylıq erkək balası var. Qiyməti 3200 manata deyilir. Real alan olsa qiymətdə razılaşma yeri var. Ünvan Füzuli rayonu. Kim almaq istəyirsə buyurub əlaqə saxlaya bilər. Əlaqə nömrəmiz səhifədə qeyd olunub. Mal da maşallah olsun. Gördüyünüz çox iri bir maldır. Qardaşın öz qapısının malıdır. Kim də almaq istəyir, mal sahibi qeyd eləsin, gəlsin yerində 7-8 litr hal-hazırda südü sağsın, aparsın. Buyurun baxın əziz qardaşlar. Kanalımıza da abunə olub videolarımızı bəyənməyi unutmayın. Mənə zəng edərkən, WhatsApp-da yazarkən nömrəmi qeydiyyata alın. WhatsApp statusum sizə düşsün. Yəni bütün malları WhatsApp statusunda da paylaşıram. İstəsəniz oradan da baxıb əldə eləyə bilərsiniz. Adım Qulu Beyləqanlı. Kim istəyir yazsın, WhatsApp statusum sizə düşsün. Mal da maşallah olsun, gördüyünüz kimi super maldır. Yanında bir dənə super erkək balası var. Almaq istəyənlər əlaqə saxlaya bilər.